Tərəfimizdən sizin üçün uzun ömürlü, etibarlı dam örtükləri necə seçilir? Hər şeydən öncə biz tam malı rənglənmiş rulon formasında dünyada ən qabaqcı istehsalçı hesab olunan Cənubi Koreyada yerləşən Dongfu Steel zavodundan alırıq. Məhsulun keyfiyyəti həmin zavodun ən müasir avadanlıqlarla təchiz olunmuş laboratoriyalarında mütəxəssislər tərəfindən yoxlanılır. Dongfu Steel zavodunun partnyorları dünyada tanınmış Kingspan və Nap Steel şirkətləridir. Dongfu Steel zavodundan istehsal olunmuş xammal rulonlar şəklində öncə dəniz, sonra isə dəmir yol və avtomobil nəqliyyatı ilə Azərbaycanda yerləşən Yüksəklik LTD firmasına gətirilir. Rulonlar Yüksəklik LTD firmasında ilkin nəzarətdən keçirilərək anbarlara boşaldılar. Burada daxil olmuş rulonlar təkrarən keyfiyyətin nəzarət prosedurlarından keçirilir. Bu zaman şirkətin keyfiyyət nəzarətçiləri tərəfindən xam malın qalınlığının ölçülməsi və məhsulun keyfiyyətinin yoxlanılması həyata keçirilir. Yoxlama xüsusi cihazlar vasitəsilə aparılır. Rəngli metalın kəsiyinin klasik sxemi, 9 qatlı metal piramid dam örtükləri, polimer qatı, astar boya, passivləşdirmə qatı, sink qatı, Polad təbəqə 0.38, 0.56 mm-lik, sink qatı, passivləşdirmə qatı, astar boya, boyanın qoruyucu qatı. Şirkətdə məhsul bugünkü gündə də öz sayəsində dünya lideri hesab olunan və çox böyük uğurlar qazanmış İtaliya istehsalı olan stam avadanlıqlarında istehsal edilir. Stam avadanlıqlarında istehsal olunan metal piramid dam örtükləri bu məhsul növləri üçün irəli sürülən ən ciddi tələblərə cavab verir. Bu dəzgahlarda çiləmə sisteminin olması isə istehsal olunan məhsulların uzun ömürlülüyünün, elastikliyinin və keyfiyyətinin əsasını təmin edir. Yüksəklik LTD şirkəti tərəfindən istehsal olunan məhsullar AZS 592-2011 standartının tələblərinə tam uyğundur. Bununla yanaşı, şirkətin istehsalat sisteminin keyfiyyəti və təhlükəsizliyi 2011-ci ildən başlayaraq beynəlxalq sertifikatlar ilə təsdiq edilmişdir.
İstehsal edilmiş metal piramit lövhələrinin keyfiyyətinin daxili yoxlanması ilə yanaşı, istehsal olunan məhsullar Rusiyanın ən yaxşı laboratoriyalarında yoxlanılaraq 35 il xidmət müddətinə zəmanət verir. İstehsal sayəsində hazır məhsulların qablaşdırılması prosesi məhsulların cızılmasının qarşısını alır və digər mexaniki zədələrdən qorunmasını təmin edir. Dam örtüyünü evlərin üstünə vurarkən xüsusi qaydalara əməl etmək lazımdır. Dabanlı ayaqqabılarla dam örtüklərinin üstündə gəzmək qəti qadağandır. Metal dam örtüyünü laqunda ilə kəsmək qəti qadağandır. Eviniz mübarək!